Dördüncü filmin çekimleri bitti ve kino zallara girmesine sayılı günler kalmışken unutanlar ve bilmeyenler için bugünkü mövzumuzda Matrix'i danışacağız. 1999-cu ildə Wachowski qardaşları tərəfindən çəkilən, illər keçməsinə baxmayaraq hələ də populyarlığını qoruyan Matrix kino tarixində mihəng daşlardan biridir. Matrix istifadə etdikləri vizual effektlər və hekayə tərzi ilə özündən sonra gələn onlarla filmə də ilham qaynağı olmuşdur. Matrix-də olan hadisələri daha yaxşı anlamaq üçün Animatrix cizgi filmini də izləməyinizi tövsiyə edirik. Sıradan bir həyat yaşayan Thomas Anderson ağ dovşanı izləyərək seçilmiş insan olduğunu öyrənir. Qırmızı və mavi dərman arasında qalan Anderson Morpheus'un təlqinləri ilə qırmızı dərmanı seçir və virtual reallığın əsrində olan insanları qurtarmaq üçün bir sıra təlimlərdən keçərək sistemə qarşı mübarizəyə başlayır. Mübarizədə qalib ayrılan Neo filmin sonunda ölmüşdü. Film şərtlərinə görə film ola biləcəyi ən mükəmməl sonluqla bitmişdir. Davam filmlərinin çox vaxt gözləntini qarşılanmadığını nəzərə alsaq, 4-cü filmin necə olacağı sual altında qalır. Bəs siz Matrix haqqında nə düşünürsünüz? Bu haqda fikirlərinizi rəylərdə bildirə bilərsiniz.